Aleykümselam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, paltarın üstünde heyvan şekli olarsa onu giymek olar mı? Olmaz kardeş. Her hansı bir canlı eşyanın şeklini taşıyan paltarı giymek haramdır. Xüsusən de bu, eğer üst paltarları olarsa, yani görsənən paltarlar olarsa. Ona göre çekinmek lazımdır. Peygamber sallallahu aleyhi ve sellem it ve şekil olan evlere meleklerin girmediğini bildirmişdi. Bu da bir çox müsəlmanların səhlənkarlıq etdiyi məsələlərdən biridir. Üzərində müəyyən heyvanları, müəyyən insanların şəkli olan paltarları almaqları və geyməkləri. Ona görə tövsiyəm odur ki, üzərində şəkil olan, canlı əşyanın şəkli olan paltarları almayın və onu özünüz və övladlarınıza geyindirməyin. Bəli.